Herkese salam, Trigin Deceptum kanalında God of War Ragnarok seriyasına devam edirik. Çox uzatmıram, axırıncı dəfə Frey ilə gəldi, burada iki dənə dinozavrla döyüşdü, ikisindən paralel, ikisini də anasını ağlatdıq, nəslini tükətdi və heç bir şey. Davam edirik Vanaheim'i kəşf eləməyə, çünki Vanaheim'də bizi bu möhtəşəm zirehin sonuncu parçası gözləyir. Bir də ki, nəsə var idi, iki dənə orada nəhəng var, nəhənglə döyüşmək istəyirəm, ona görə onları oyatmaq için xüsusi bir nesil tapmalıyam, onu aktaracağım. Xatırladım ki, oyun seriyasının sponsoru, tapın görək kimdir? Elbette ki, Kral Games. Kral Games PlayStation oyunları alabileceğiniz keyfiyyatlı ve sərfəli bir online mağaza. Mağaza bir çox dildə fəaliyyət göstərir, tək PlayStation oyunları deyil, PC oyunları da var. Tövsiyə edirəm, kralgames.az. Biz isə devam edelim. Biz bu tarafa dönməliyik. Çünkü Afrika, çünkü demiştim yadınızdadırsa bundan evvelki bölümdə. Çizimlere bak deyir. Aa, bir dənə sandıq. Bir dənə sandıq. Oha! Ayda, güya mən... Bu nədir? Tanrıça şəlaləsi. Mən güya şeydi də, bir addım qabağa düşmək istəyirəm, dala düşürəm hər dəfə. Nə mənada dala düşürəm? Bir şey arxasıca gedirəm, tam başqa bir şey axtarıb tapıram. Bu nədir? Şarik budur, axtardığımız. Hə. Bu nədir? Qoyun qığına oxşuyur, burası yekə. Kilit əşyalar. Lundan istədiyi körə çox hafif və heç də xırılğan görünmür. Vso, şariki götürdük. Qızın deyir şarikini götürdük, qaytar qızın şarikini. Bu nədir? Bomba. Qəşəy. Bu bombanı ara saparmalıyıq gözdə. Bunu boş-boşuna qoymuyorlar burada belə. Yəqin irəlidə harasa var yani. Maraqlıdır deyir. Hə, maraqlıdır. Aha. Ay, səni köpoğlun texnologiyası. Aaa. Gözü yorum düz mü başa düşdüm? Onu vursam səs çıxacaq. Ha, səni köpoğlun texnologiyası. Gözdə gözdə vur görüm bura. Bu mənə versin mənim hədiyəmi deyən. O bir tərəfə necə eləyək? Bax bu onsuz da toxunmadan götürürəm necəsə. Görürsüz onu, onu. Onu, ah. Aa, deyəsən başa düşdüm. Ya yox. Ya hə. Bir dən belə eləyək. Bir dən o şarikdən də ver. Belə eləyəndə işləyəcəkmi? Qəşək. Aa. Bu çox apasın olacaq. Bilirsiniz niyə? 1, 2, 3, 1, 2, 1, 1, deyəm, nəsə, söhbət siz nədir? Onu elə atmalıyam ki, hamısını tutsun. Düzmü başa düşdüm? 1, 2, 3, tutduq heç. Burada da 1, 2, 3. Vur da binlə vur. Ayda onu tutmadı eləmə yaxşı. Yaxşı yaxşı. Aha davay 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 sön. Sön sön sön. Bunun sirrini tapdım onsuda mən. Deməli. 1. 2. 3. Bura 2 dənə. Bir dən, iki dən də bura. Niyə? Vso, bu qədər. Vso, bu qədər imiş. Təbii, bu boyda belə asan tapmaca olar. Burası sakitcə susmalıydım, konsentrasiya olmalıydım, tapmalıydım. Buynuz verdi mənə, hə? Maksimum öfkə artdı, qəşək. Buna da şükür. Öfke bize lazımdır. Öfke bize hemşe lazımdır. Davay, yattık.
Davam edelim. Burada başka ne var? Bu nedir? Ölümün vicdanı. Oraya neyse gitmeliyik. Ora haraydı bu arada? Hiç. Burada kimisi öldürmeliydi ama kimi, nətər, nə vaxt, nə üçün? Bir dana nə üçün bilirəm, yani niye öldürürük? Buna orada da kim sasıblar. Yeni Sidr işarələri. Nə bilim, nəyin yoldaşları deyir, çox uzaqda olmaya bilirlər. Bunlar niye asıblar bunlar? Burayı nə hala gətiriblər deyir. Hiss elədim. Burada nə var? Lundanın kırık kurazası. Şükür əla, qəşək. Sonuncu parçanı da götürdük. Aa, orada qəşək sandıq. No, qəşək sandıq deyil. Prost sandıqdır. Ha belə. Qır görüm. Sadə balaca bir sandıqdan ötürün o yenə də. Ya gözlə, gözlə. Ay gözlə, ay gözlə. Amıq tələsmə, hə. Zadni ver, zadni ver. Dala, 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 dala. Düş. Mimir, Fire pek konuk sayılmaz derken ne? Hə, dəyən soğ çivədən, hə. Sonra deyir danışarıq. Aha, aha, oy. Salam ölük. Oy, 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 hələ burada bir dənəsdə. Deməli, ora düşsəm, fisoda ölmüşdüm. O dərəcə pis tələdir də, yəni bu. Yəni, buralar bildiyim. Çıx görün bura. Bilirsiniz mənə hara lazımdır? Keçən bölümdə dağın yanı var idi, yadınızdadır. Dağın yanından baxmaq lazımdır. Dağın yanından baxmaq lazım. O, bu nədir? Dağın yanından. Aa, yenə var imiş şala buralarda. Heç yaxşı baxmamışam. Buna bir o. Sonra. Bir dənə onu vur. Bir dənə o. Ah, düz yanıma tüpürürük hər dəfə onu. Bunu götürək. Çıx buradan təzdən yuxarı. Burada da bu. Demek ki, keçən evvel yadınızda da bir yer vardı. Biz partlattık ama körpünü aşağı sala bilmedi. Mən o tərəfə getməyi ümid edirəm əslində. Seydr'ın qurbanı. Neyse, nə de bilmirəm o Seydr. Deyəsən onu oradadılar, bax deyir. Gündülün dostu. Ha, bunları öldürməliyik. Bunlar... Burada bir tane ruh var idi, yadınızda da hemen ruhun dostudur bunlar, dostları da doğrusu. Deyəsən, yoxsa yox. Bunun qalxan niye qırılmır, deyən bu qudurubdur. Vso. Bunları öldürməliydik. Bu da o hemen adamın dostu. Aa, qartal. Ey, quzğun. Boğraşa bak. 11 dənəsini məhv eləmişik. Birini də vursaq şeydir də, babşam bizə. Birini də vursaq bir dənə sandıq aça bilərik, quzğun sandığı. Sonra bir dənə də bu. Babşam bu yarı kə... Oy. Nə... Oh, nə sürətsən, amıqsan. Bu niyə belə sürətlidir, hələ buna. Niye böyle süratli de başa düşmedim? Siz onu gördünüz. Qaça qaça nətər geldi. Başka artıran var. Yox. Oy, bu iş sənsən hə. Bu ay sən amıq. Gör, nə, gör harada gizlədiblər de bunu. Kvasir'in arması. Əsər seti tamamlandı. Qəşək. Azından əsər. Onları tapdığın üçün təşəkkürlər də dəyməz, dəyməz. Problem deyil də, xoşdur. Bunu o tərəfə də get, uçdum. Ha, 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 ha. Gözlə, gözlə, dalaş sən onlarla. Buna bax, bu amıxa bax, amıxa bax. Görmüsən işlə məşğulam. Bu da belə. Aha.
Bu da belə. Gözdə buradan ara gedirik. Deyəm, buradan deyəm baxmaq lazım. Kim durdu erməni dilində danışan yenə? Aha, orada görürəm dondurulmuş şey açmaq lazımdır. Kinder sürpriz açmaq lazımdır. Burada vurub partlatmalı olduğumuz nəsə var mı? Bura belə bizə yalandan göstərməzdir yəqin, hə? Buraları bizə yalandan, yox, yalandan göstərdilər, yaxşı. Bəs buranı? Bax, görürsüz bunu açmaq. Kinder sürpriz qalıb burada bir dənə. Hamısı materialdır, hamısı lazımdır. Çürük qalıntılar. Mən bu materialları sonra Midgard'da harda tapacam? Zato hər yerdə burada vardı, hər addımda. Vur dənə. Konkret Kinder sürpriz. O belə. Hala, bunun qalxanı getdi. Davay, attın onun qabağa. Bunu da belə. Əslində, şo öldürdük. Hə, şo ruhla konuşalım, ipsi. Sonunuz da öldü, deyir. Yazıqlar, deyir, mən bunları tanıyırdım. Seder büyüsünə uğrayacaq qədər deyir, tupoy olduqlarını düşünmürdüm. Deyəm, bura gəlməliydi biz. Adını azaltmayacaq, nəysə falan zırt-pırt. Deyəm, bunu mu açmalıydıq? Hə. Aç görüm. Deməli, orada ruhu aparıb missiyanı təhvil veririk. Ondan sonra da görürsünüz, aşağıda bizi gözləyir qapı. Aha. Al. Bu da belə. Bu da belə. O havadakılar vurmağa çalışıram. Şo, qurtardılar. Şo, elə bu. Gözə, burada bu. Davay, oxu bunu mənə. Nəsə yazırmış deyir. Yaxşı. A, bunu verdi mənə ödül. Səfərbərlik. Oxud. Nəyis, bu yenə baqa düşdü. Oh, Odinin quzğunu hansısa ki vura bilmirdi. Deməli, ancaq buradan, ha, yaxşı. Bu quzğunları vurmaq üçün konkret bucaq tapmalısın. Konkret bir nöqtədə durmalısın, onu vurmalısın. Şo, bir dənə də şey aça bilirik, sən deyim, sandıq. Deyən, oradakını açdım mən, sandığı. Ha. Gözlə, gözlə, bir dənə... Ah. Niyə? Ay içinə bəhməz. Ay içinə bəhməz. Ya yox, gözə görüm. Ay iç... Ah. Yox, bəhməz deyil əslində. Yoxsa bəhməzdir? Yoxsa deyil. Mən ora ox vurmalıyam. Daha doğrusu bu ox vurmalıdır ora. Bu çox pis oldu, bax. Bu çox pis oldu, bax. Mən elə bilirdim, oradan necəsə düşməyin yolu var. Kədər. Kədər. Mən kədər hissi... Ah, yox, kədər zat hiss eləmirəm. Başa düşdüm temanı. Temanı başa düşdüm. Adca məntiq işlətmək lazımdır sadəcə burada. Gözdə bu da yox. Bax, bir... Yox, bu yox, bu oxlardan yox. 1, 2, 3, 1, 2. İndi gəlirik bura. Yandırırıq onu. Və heç nə olmur, niyə heç nə olmur? Niyə heç nə olmadı? Diyan, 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 eləyəcəyik, bir dəqiqə çözəcəyik bunu. Bu orada deyil, deyən. Onda burada, haradasa burada. Gözlə, gözlə, gözlə. Burada elə. Bir. Aha. Bir. İki. Üç. Bir. Qoy görə alınır bu dəfə. Bir.
Qəşəy! Septemin məntiqi yenə də qalib gəldi. Yehehe. At. Sadəcə məntiq işlətmək lazım imiş burada. Bu nə verir bizə? Alma? Bu nədir? Ağır runik saldırı nəhayət. Nəhayət. Oha, 11 min xalım var ya. Nəhayət. Hasar bu sərsəmlətmə. Amma sərsəmlətmə vermir ya bu. Təhlükənin içindəki tüm düşmanlara bir sürü az miqdarda devamlı buz etkisi uğlayan alan etkisi. Gəlin bunu qaldıraq bir etsə. Bir dənə qoyub yox. Bir dənə eb yox. Bir dənə. Sonra nə eləyə bilərik? Yetənəklər. Leviathanın nəyini aça bilərik? Bu. Çıplaq əl söhbəti xoşuma gəlmədi elə də gözlə. Buradakıları açaq. 1500. Al bunu. Bunu da alaq. Hə, bu şeydir. Kaotik taarruz. Basılı saxlayırıqı R1-i. Odur. Gözdə. Onda başqa açmalı onun seçinə yoxdur. Bunu açırıq. Bir də bunu. Onu da gəlin dəfə açarıq. Bunu bildik. Freya'da görək nə var. Freya'da oxçuluqla bağlı. Bunu vuraq. Bu da suya yaxşı söhbətdir. Belə deyək də 500 olanları hamısını alaq. 500 olanlar hamısı başlanğıcıdır elə bil ki. Onsuz da aldıq hamısını. Bu da qəşəy söhbətdir. Bu da yaxşı söhbətdir. Neysə, vəsio. Babat gücləndirdi. Ən əsas da odur ki, bunun üçün runik şey elədik. Runik, ağır runik saldırı tapdıq. Nəhayət, yəni oyunun yarısına yəqin çatmışıq artıq. Bəzi deyir bitkiləri soruşacaqdım səyahətdə gördüyümüz. Doğru sözə nə cavab şey nə şey deyən? Harda duruq ölüm vicdanı? Ruhu harda tapmışdım mən? Deməli bizdə Mimir dünyada hər şeyi bilən ağıllı adamdır axı, dünyanın ağıllı adam. Frey amma bəzi şeyləri vanlardan hələ də bilmir də. Freya'dan soruşdu ki, bəs burada bitkilər görürəm, o bitkilər haqqında məlumat vermək ya dedi, yuxunda görərsən, elə bilsən deyəcəm sənə. Hə, bitdi. Dostların hüzur içində. Harika. Özür dilərim, burada olsaydı məngəl ola bilərdim. Bizi hep başqasının ağzına bakan acizlər mi sandın? Hayır, amma səhv eləsək, özümüz elədik. Yanımızda olmasan belə, yəni sənin günahın deyildi, yəni dəyişməz də işinə, mən düzdür, haqlısın. Sağ ol, Gunhild. Sağ olun, tanrıçam. Ölümün vicdanı. Kratos. İnsanlarıma yardım etdiyin üçün çox sağ ol. Kimsə yardım eləmədim, sadən ölüydülər onsuz da, təbii ki elədim. Sayəndə həm onlar, həm də mənim ruhum hüzur buldu. İçim soğudu. Tadını çıxar deyir. Uzun sürməz. Düz deyirsən. Şeydir, konkret deyən deyir, yenə var. Deyir, heç nə də, heç vaxt kef qaldırmaq kimi bir şeyin yoxdur. Söhbət bir siz nə idi? Bunlar, bura enherlər gələndə bunun dostları büyü yapıb o poxlara dönüşmüşdü. Hansı ki, biz öldürmüşük, sarı-sarı poxlar var. Onları biz öldürdük, onlar hüzur tapdı. Gəldi, dedi ki, bəs o da hüzur içindədirlər. Mimir, Freire Pekkonu sayılmaz. Neyse, o, suda danışan hekayələrdəndir. Burası tez durduq deyə. Susturmaq olmur indi. Sonra danışarıq. Hə, Lunda. Biraz da iş danışaq gəl, hə, deyir, nə olub? Al. Ay, sən çox yaşa, Amy. Helkanın qış boyu topum topum deyə zırladı. Ala, donuzun oyuncağı idi götürdüyümüz. Ən sevdiyi oyuncağı. Nə? Adam haqlı, Mimir, saygı göstər. Oyuncaq dediyi az daha gidiyorduk. Ucuz qurtulduk. Gülmə. İstəmiyorum, qardaşım. Mimir gülür, saxlayamır özünü. Yani, da gör nə söhbət. Bu boyda yolu getdik ki,
Nədir, nədir donuzun bir dənə köhnə oyuncağını tapaq. Zato bunu götürdük, bax fikir verin. Görün nə səviyyəli zirəkdir. Qıp qırmızı. Düz runikdən 3 azaldır, no baxın da, yəni hər şeyi artırır. Kuşan. Ha, 7-ci səviyyədə daha cooldur. 7-ci səviyyəcə qaldıra bilsəydi, burası Asgard kölçəsi lazımdır ona. Gör nə qədər artırır hər şeyi, buna bax. Uf, uf, uf! Deyim sizə, uf da yəni. Bu heç... Aa, dirili, dəyən. Üstün diriliş daşı ver görün mənə, lazımdır. Aksesuar. Efsonlar, Efson nə idi yadımdan çıxdı? Bu nədir? Əynimə geyindiyim şeylər. Bunu istifadə edirəm. Burada screenirəm nəyisə lazımdır. Bu heç yaratıq kimya. Bunu gizləndirmək üçün də. Bunu əslində artıraq yaratıq kimiyindən. Sərsəmlətmə bizə lazımdır. Sərsəmlətmə lazımdır. Bizə ona görə götürdük. Nazarlığı artıra bilmərik. Bel zırhını da artırmaq mənası yoxdur. Qalxanlardan bunu yaxşılaşdıra bilərik. Tavlanmış metalımız var. Canı azca artırır, amma savunmanı babat verir də. Bir də bu var. Əslində kompensasiya edə bilərik bunu güc artırmaqla. Bilmirəm, tavlanmış metal bizə daha... A, bunu artıra bilərik. Nəsə xüsusi bir daş lazımdır orada buna deyir. Sarsəmlətmə mardöl. Qoy mardöllə geçsin biraz yaxşı. Lundan kayıb zırhı. Vəsio, bitirdik bunu. Tamamlandı. Full. Full set silahımız var. Gör nə zordur. Döyüş tanrısına oxşuyuruq əsil. Bu nədir zırh? Nazarlıq. Svartal heym onuru. Qoy set olsun 3. Bizə əlavə bonus verir set. Nəysə gedək davam eləyək. Deyəm bizim əlavə hədəflərdən nə var burada? İyiliklər. Bu draqurlar, Odinin quzğunları, elflərin kutsal məkanı, işlər, kayıp sayfalar, o heç yol, bu heç. Biz burada arasına nəyəsə getməli idik. Vəsə. Əslində buradakı missiyaları bitirdik demək olar ha. Burası dünyanı ki dünyanı kəşf eləməyə, davam eləməyə dəyərmi? Buralarda ümumiyyətlə varmı davam, yoxsa fəsə elə budur? Bu tərəfə deyəsən var biraz. Yox, xəritənin kənarıdır, görürsünüz. Xəritələr balaca-balacadır. Bu! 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 Burada xeyli yol var, Buna bax. Amma mən elə gəlir ki, bura bir də gedəcəyik. Bir də gələcəyik. Yəni. Gəlin, biz siz necə eləyək? Gəl, ah, bu nədir yuxarıda? Xəzinə? Sən o xəzinə tapdıq. Xəzinə hartası tamamlandı. Devin ayaq parmaqları. Ah. Buranın xəzinəsi. Ah. Bu bizə xəzinə vermişdi. Xəritə vermişdi. Vanaheim gücü. Nazarlıq hepsini. Aha. Bunu verdi. Ha? Yaxşı. Neyse, mən elə gəlir ki, biz buralara da... A, bu... Nə? Oyun baga düşübə konkret götürmüşəm axı bunu. Neyse, bunu götürmüşəm. Gəlin, belə eləyək. Mən elə gəlir ki, bura biz qaydacıq, qaydanda trolları öldürərik. Trolları çağırmaq üçün... Bu nədir? Odinin gözləri. Yo, yo. Trolları çağırmaq üçün bizə lazım olan... alət deməyim sizə, o boynumuza taxdığımız aksesuarlardan biri. Ondan bir şey lazımdır bizə, xüsusi Efsun. Həmən Efsun yoxdur bizdə. Atreus hələ də səni sevirdir, Midgard elədiyinlərə baxmayaraq. Mən də çocuq yetişdirdim, inanılması çətindir, amma Atreus yaşındaykən o da eyni idi. Babasına tapardı, hep gözünə girmək istəyərdi. Yapdığı heç bir şey babasından qəbul görməyincə də sürəkli hayal qırıqlığına uğradı.
Mənə çox güvənirdi. Babasını esirgediyi hüzuru bəndə arardı. Acaba oğlun da aradığı şey bu mu? Niyə düzəylə arkadaş oldu? Mavinin qardaşı ilə. Madəm Sindir ilə əmin əllərdə, bana ehtiyacı yox o zaman, elə deyilmi? Öyle demək istəmədim. Ya, zarafat edirəm, deyir, sarkazm idi. Nə danışırdım mən? Getdik. Nəsə, elə gəlir ki, o iki dənə troll var idi. Göl rabı idi, nə idi? O mavi, bir də qırmızı. Onlar bizi öldürəcək hələ. Sadəcə vaxtı deyil. Malzəm... Oha, deyir. Bu nədir, deyir? Yox etdiyimiz quzğunlar. Odin'in küçük cəsusları. Freya'nın xəbəri yox idi axı bundan. Öldürdüyümüz bütün quzğunlar bura gəlir. Burası biz bu qədəm öldürməmişik. Anadan ayrı, babadan ayrı çəkdiyimiz izdirab bir tək o aynı. Nə oldu Freya? Buna bir şey deməyəsən. Aç görün buradan nə çıxır. Bu da qollar, quzğun göz yaşalı biləkləri. Bu biləklər də zor görünür, da fikir verin. Çox səviyyəli görür, ya deyim sizə. Quzğun göz yaşları, biz bel zırhı var. Ümumiyyətlə, mənə maraqlıdır o üst paltar necə görünəcək. Yəni, bu sandıqdan çıxan. 6 dənə quzğun lazımdır. Quzğunlar öyrətdiyimizdə ruhları qurtulur. Öyrəndiyimiz yaxşı oldu. Odin'dən qurtulurlar da. Bura bir siz nədir? Döyüşürəm, yer açılır, gedirəm o birisi tərəfə. Bak görürsünüz, uzun bir arenadır. Döyüşürəm, sonra yenə açılır yol. Lazım olsa gələrik bura. Getdik. Maharətini konuşdurma vaxtıdır, deyir. Deva, getdik. Bir dəfə bir siz necə eləyirik? Bəlkə də bir dənə canlı yayım açarıq həmən oranı keçmək üçün. Bura nədir? Pota. Heç oranı açmalıyam onsuzdur. Sindirin evinə gedirik. Ağac. Gəl. Sindirin evi. Getdik. Qardaşım, dəlikanlıyı görmədən öncə yanaşmanı bəlkə müzakirə eləyəm. Mənə nəyə getdiyini deyəcək. Budur mənim yanaşmam. Klasik Spartalı diplomatiyası. Dur biraz. Odin onu Asqarda dəvət etdi dedin, hə? Sonra da 2 günlüyünə qayb oldu, öyləmi? Evet, amma bizim evlət oraya getməyəcək qədər Odin'in ikna qabiliyyətini hafifə almalısan. Oğlunun kafasını yalanlarla doldurdu. Niyə səninkindən də aynısını yapmasın? Öz oğlunun başını doldurdu deyir. Səninkini də başını doldurar. Atreus'a bax. Elə bilirlər ki, Asqarda gedib. O tək gözlü kemirgenə söylə, bana borcu var. Totoşumu ye, sincabı deyir. Aşağıda canavar balaları var. Ah! Burada yekə əcdaha fason bir şey vardı, biz öldürdük onu deyəsən, onun balaları da aşağıda qalan. Baba, görsünüz balacaları. Dən gözü görə bir sincab o barədə bizə nəsə deyər. Hah, sıraz gəldi. Salam, canın şəhərəmasına sevindim doğrusu. Bu hələ spektral squirrel biznes. Sən şüçək yəfələrinə qədərlərinə qədərlərinə. I suppose that is a slightly inelegant way of putting it. These spectral versions of myself are aspects of my personality that I often find distracting. Nəysə, balaca heykəlciklər salam. Bu nədir? Bura gedə bilmirəm. Evin arxası, nəysə, getdik. Getdik atıra ilə danışmağa. Çur, alo, qalx, misafirin gəldi. Sindirin yırtıq çalışma odasına çökməyə nə dərsən, həmən şurada. Sorun etməz ki, nə sorunu? Sevincdən kafayı yer. Mekanı hər gün klas artır. Hadi canım. Səni bir daha görmə şərəfinə erişməm, deyordum, frik. O ismi, adı istifadə eləm. Uzun zamandır ki, o kişi deyiləm və amma səni gördüyümə çox sevindim. Gör nə boyda, dala. Sənə kaybetdik sanırdım, deyir. Nə acılar yaşamışsındır. Sənin çəkdiklərinin yanında heç bir şey. Freya, Baldur olanları duyduğuma çox, amma çox üzüldüm.
Onu son gördüğümde fazlıktı ama senin için her şeyden önemli olduğunu bilirdim. Bilirim. O öyleydi. İntikamından bu şekilde vazgeçmek, barışa inanan bizler için gerçekten bir ilham kaynağı. Odin ölmeden bu diyarlara barış gelmez der. İnan buna. Oha, epik dövüşler gelecek. O zaman Ragnarok'u önlemek için değil, getirmek için geldin. Odin'in bizim kimi başkalarına dincitmemesi için geldim. Belki sen üzdün, bağışla beni. Bunun duruşuna bak, hoşuma gelir Türün davranışı zaten. Ağzım eskisi gibi laf tutmur. Fikir vereyim, böyle çok böyle alicanab dayanır Tür. Yani görünür ki hakikaten de yani tanrı. Tanrıdır, tanrı. Neyse, götdük. Bu nedir? Hə, Atre ile danışacaq. Gel burada. Ne olur şuna bir şey söyle. Zivandan çıxmış. Ne olur bak, sindirdi həcanını. Haa, geri gelmişsin. Cevap vermeye hazırsan. Ne mevzuda? Hara getdin? Kimi gördün? Odin mi? Ne? İlk ağına gelen o mu? İnkar mı edirsən? Cevap ver. Asgard'a mı getdin? Yox. Elbette getmedim. Hem geçsen ne olacak? Gelecek benim, hayat benim. Sen benim oğlumsan. Onda niye bana güvenmirsin? Güven istiyorsan ise gerçeği söyle. Gerçek tam da uyuz kimi davransan. Delikanlı birinin aklını böyle çelemezsin. Bana zerre kadar inanmır. O sır saklayınca yaxşıdır. Anası saklayanda yaxşıdır ama... Ona da inanmışsan deyirce. Mesela anan deyirce. Senin yalan söylemen. Kimden öğrendim görən yalan danışmağın? Davay soğun içinizə deyin. Nə vaxt onun yanındansa, nə sən? Mantıqlı davranmaya başladığından bəri onun. Baxın, Odinə getməyi sadəcə düşünürdüm, amma yemin edərəm ki, iyi bir səbəblə. Odinə getməyin yaxşı səbəbi yoxdur. Sadəcə ağlını bulandırır. Amma bizim için gedəcəm. Kötü bir şeyin olmasının önəmliyin. Karşısına almaq. Kötü bir şey oldu zaten. Bax mənə. Freya'ya bax. Türe bax. Bunu bizə Odin eləyib. Ne olur lan? Mart pişiyi kimi. Atreus Asgard'a getmək istəyir. Asgard mı? Ne? Başına mı vurdular? Əla. Artık herkes mənə qarşıda. Kim olacağına karar verməlisən. Yalan söyləyib sır mı saxlayacaqsın? Yoxsa oğlum mu olacaqsın? Karar vermək? Hiç fırsatım olmadı ki seçmeye. Sadece başımdan bırakın. Kulak as. Bırak beni. Bırak dedim amıq. Ne olur lan? Atreus. Ben Sindri. Sakinleşmeye çalış. Ay yazık Sindri. Kaçırıq. Hadi. Oğul. Oğul. Demek ki dalaşacağız. Ala qırdıq prosto. Aha. Üce Atreya mən qıcıq oldum. Ne başa düşürüm? Yeni yetmedi. Qan qaynayan vaxtıdır. Ay evinə mi geldi yine? Ay içinə pox. Ah, xəritəni aça bilmirəm. Niye? Ha, kim? Harda? Ha, deyir so yoxdur deyir. Bu ölü yürüyenler 100% Midgard'dayım. Davay deyir, gəlin isinəcəm kokreslerle dalaşa dalaşa. Ha, arada kvadratı, kvadratı. Dört bucağı arada vururam ki şey eləsin, kimse ox vursun. Onu belə eləyirdim, aha, yadıma düşdü. Getdik. Atreya ilə oynamağı sevmirəm, çünki mənimki Kratosdur, no. Məcburuq, məcburuq. Bir şey, bir yerə sığınmalıyam. Xəritə hanı, vsyo, xəritə sıraz açıldı, gördünüz? Prosta, uyda, biz arda ayaqla. Bir yerə sığınmalıyam, deyir. Neyse, atamızdan açdı, qaçdıq da, prosta heç söhbət eləməliyik. Düz deyə Angridbo da demişdi ki, söyləmə yəni atana bu söhbətləri. No,
Ağzından at ama qınamıram ya. Kratos da onun üstünə düşür həmişə. Güvənmir. Güvənmir deyəndə narahat olur. Əslində Kratosla Atreyen köhnə nəsil və yeni nəsil arasında söhbət oxşuyur da, boşum əlaqə yoxşuyur. Münasibət oxşuyur Kratosla bunların arasında. Bunlar bura deyir niyə vaxtdan belə betər oldu? Bu axı aktual məsələdir. Köhnə nəsil məsələn valideynlərimizlə həmişə də yola getmirik. Onların məqsədi bizi qorumaqdır, özləri çəkdiyi problemləri göstərməməkdir. Bizim də məqsədimiz öz həyatımızı yaşamaq. Bir növ paralel çəkilir burada, yəni məna var burada. Müəyyən qədər. Ən azından məni öldürməyə qalxmayan bir şey. Burada nəsə var, o heç. Buraların nəsə varmı, heç. Elə, yəni bilsəm Kratosun qorumaq istəyir, ona görə qulaq asmır ona heç. Sızaq bir yer lazımdır mənə sadəcə. Nə oldu? Qəşək. Qəşək. Kaçaq başladı. Sonra da qərar verməliyim, hara gedirəm. Oha. Barınaq bu. Bu heç yaxşı olmadı deyir. Buna bax, bir dənə dəymədi. Bu nədir ki indi? Runikoklar, hortlar da seçir. Bu nədir ola? Deyəm, bizim belə oxumuz var idi ki. Aha, bu belə ancaq, hə? Başa düşdüm. Aha. Bununla baba döyüşməli. Oha! Nə istəyirsən, amıq? Va, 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 yaxşı eləyirsən, amma düz eləmirsən. Aha. Aha. Mən də deyirəm bunlar niyə bizə bu boyda can verib hər yerə? Mən də deyirəm bunlar niyə belə can verib bizə? Aha. Aha, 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 yaxşı. Gözlə. Mən harda qalmışdım? Aha. Söhbətimiz harda qalmışdı? Nəsil, köhnə nəsil, yeni nəsil söhbət edirdik. Bu Mıx Məmməd gəldi yeni təzdən. Dən gözdə görməyə. Bu nədir? Bu nədir? Aha, aha, aha. Poğa düşdük də bunun əlindən. Nə axmaq şeydir bu? Yaxşı ki, bir dənədir. Bir dənə də, bir dənə də. Gəl bura, Mıx, qaçma. Da belə. Ayda! Aa, budur Runikoklar, dayan. Yadımdan çıxıb, Alatra ilə döyüşmə yadımdan çıxıb. Bunları belə sərsəmlədirdim, sonra vurub öldürürdüm. İndi yadıma düşdü. Mən də deyirəm bayaqda niyə ox getmir? Hortlak. Hortlak nədir Allah? Kendi iradəsindən sahib dəhşətiniz bir büyü. Dəhşətli bir büyü ümumiyyətlə dalaşırdıq bayaqdan. Heç nə belə. Kratos da başa düşmə. Yenə ki. Bir şey mi söyləmək istəyirsən? Quzğunlar. Yəqin Odinin quzğunlardır. Aa, buradan da yol var. Buradan da yol var. Vəbşim belə Kratos da başa düşmək olar, Atrey da başa düşmək olar, amma hərəkətlərini başa düşə bilmir. Niyə məhz belə elədi, nə isə yox. Bunda nəsə var? Çıxa biləcəyimiz yer, girə biləcəyimiz yer. Mənə elə gəlir ki, Angrbodanın çəkdiyi kəhanət həqiqətən də real olacaq. Atrey Odinin yanına gedəcək, o şəkildəki kimi. Nəymiş, Asgard'a getmişəm, yalan söyləmişəm. Öz-özünə deyinir Atrey də, yəni. Ki, nə günahım var zər. Sən həyatını xilas eləməyə çalışırdım, yekə amıq. Atasına deyir. Deyən o yekə yumru şarikara getdi. Gəl bura. Öldü, vəsü. Öldü. Ya soldan, ya sağdan, aha. Başa düşdüm, orada gəzən var kimsə.
Buradan gəlmişdi elə. Hə, orama qayıda bilərik istəsək. Burada bu amıx var. Bu hər yerdə amıxlar var ki. Burası bir dənə sual verim mən. Biz əgər Freya ilə döyüşürdüksə bizə necə bu büyü gəldi, yəni büyü oxları? Bu Freya'nın söhbəti baxı. Aha. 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 Oxlar hamısı boşa getdi. Bu da belə. Gözdə amıq, gözdə. Al. Gözdə amıq. Gözdə, gözdə, gözdə. Bir az səbir ol, dalaşacaq sənə. Qəşək. Qalxanı qırılmadı, amma yenə də. Yenə qırılmadı. Yenə qırılmadı. Niyə? Qalxan adətən qır... Kimdir orada erməni dilini danışan? Aha, başa düşdüm. Aha, vəsə. Bu da belə. Getdik. İstiqamət hara götürməliyik bu arada? Vəsə, gördüm. Burada bu amıq varsa... Aha. Gəl, biraz dalaşaq bunlar. Canavarla. Sarı canavar olduq biz. Tülkü də yoxsa bu? Aha, aha. Aha, bunun hərəkətlərinə bax. Bir get. Bir yerə sığındım, sonra nə arayacağım, hara gedəcəm? Bak orasını indi düşünürsən, amıq. Qaçandan sonra düşünürsən. Orasını üzə baxarıq. Hələ gedə bir sığınmağa yer. Az qarda sığın, amıq. L2. Qartal gözü oymuş, hə? Başa düşdüm. Qartal gözü L2-ni sıxmalıyam. L2 sol deməkdir. Sol trigger. LT. Az qarda getsəm, babamın öldüyü kəhanətin izindən getmiş olaram. Amma evdə qalırsam da önləmək üçün bir şey yapmam. Ən azından Asgard-dəkən gözüm Odin'in üstündə olar. Cəsusluq yapar planlarını öyrənərəm. Gördünüz, kontrol məndə olur. Gördünüz, necə də uşağın lom ağlı onu kəhanət yoluna, yəni istiqamətində aparır. Gedəcək o... Amma baxın da kəhanətdə yazmır. Göstərmir axı ki, biz həqiqətən Odin'in dostu oluruq orada. Yoxsa yox. Hə, kimi kandırıram, Asgard'a ulaşamam, deyir. İndi Odin gələcək ki, gedək Asgard'a. Mənə gəl ki, o Atrey qışqıracaq ki, Odin, gəl mənə apar. Nədənsə mənə elə gəlir. Ya da ki, Odin'i tapacaq aradasa. Dur, qızıl yapraq mı? O, Freya'nın evidir. Aa, Freya'nın evi! Tıspağın üstündəki olan. Qaçaq, Freya'nın boş evini araşdır. Ola bilməz. Ölüb? Charlie? Charlie? Ölüb? Yo, hayır. Charlie. Yapma, nə olar? Charlie. Charlie. Ay, oğlu yaşayır, yatır prosta. Söyüxdür deyə yatır. Aa, salam koca adam. Bax, gəldim. Narahat olma. Səni istəməliyik. Evə girməm üçün qalxman lazım. Yapa bilərsən. Davay, Charlie. Yoxsa yardım edəməm. Bax, köməklə girimçəri yoxsa yardım eləməyəcəm. Elə bilməyəcəm. Emily. Emily. Qəşək, Charlie, qəşək. Atca gücən. Qəşək, afərin. Girdi içəri. Krisalar zat. Şu halə bax. Fikir verin bağa. Paralel dünya bağı var axı burada.
Başa düşdüm dostum, başa düşdüm. Bu da donmuş yemək. Bu nədir? Ətraf kurcalamadan öncə pəncərəyə kapatmalıyım. Pəncərə burada. Bağla. Freya sənə baxmır mı? Freya'nın başı xarab olmuş. Doğru ya, bizi kovalamaqla məşğul. Hadi, səni istalım. Af! Bəlkə də yandıracaq bir şey çıxar, hadi. İstitmək istəyir. Bunu evdən içərdən istitmək istəyir də. Peçiz adı qoyub yandırmaqla. Söhbət biz siz nədir? Atreyi görmədə axı biz Freya ilə barışlığımızı. Bu nədir? İnsan heç mi dönüb evinə baxmaz? Sənə baxmaz? Hiç onu savunma deyir. Kitabını bas yandır kağızlardan. Все elə bu, başqa heç nə yoxdur yandırmağa. You're welcome. Təşəkkür eləyir, dəyməz. Varlıq təşəkkür eləyir buna. Where do I go now? Hara getsəm indən sonra? I can't stay. Qala bilməm. Qala bilməm, qara bilmərəm. Babamın ölməsinə göz yuma bilmərəm. There's gotta be something. Yapa biləcəyim bir şey olmalıdır deyir. Davay Atrey, taparsan nəsə. Kim qapın deyir? Odin'dir, 100%. Ha, Odin'in quzğunu. Sorun yox dostum. Qaliba mənə görə gəldi. Bir şey olmaz. Yaxşı olar da yani. Umarım. Odin'in tatusudur da bu. Okay. Yaxşı. I'm ready. Hazıram. Take me to him. Məni ona götür. İkincisini çağırdı. Honi Munini elə. Üçüncüsü. Yox, ət çox imişdir. Ay sən Atrey, çox böyük səhv elədin bu dəqiqə. Asgard'a teleport. Gülür yamıq, nə olub amma, nə gülürsən? Ay sıç oğlu sıç. Qəşəy, Asgard'a düşdük. Nəhayət Asgard'ı da gördük. Odin! Oy Atrey, sıçdın Atrey, batırdın bütün vəziyyətin içinə. Kəhanət doğruymuş. Ya, ya dolayı yollarla da olsa eyni şeyə gəldi, çıxdı Odin'in yanına. Bu arada o köprü, o körpüdür bax. Keşkə Midgard'da donmadan yüzməyə gələrdim. Nəysə fikir verin. Charlie. Charlie nədir? Hə bu heç, bu heyvan. Odin'in quzğununu takip elə. Bu körpüdür bax, görürsünüz. Heimdall qoruyur körpünü. Şeyə görə. Əfsanəyə görə. Quş, Asgard'dayam. Yəni görmürsən Asgard'dır. Hey dur. Yeni bölgə güncəlləndi və oha. Bu Asgard'ın divarlarıdır, yəni çöldür bu iddia ovaları. Bu Asgard'ın, bak Asgard buradır. Əfsanəyə görə bak, bu divarları tikmək üçün bir dənə xüsusi bənna deyirlər, nə deyirlər, yəni daş, memar deyək də buna. Memar tikir bu divarları, amma buranı tikmək üçün səhv eləmirəmsə Freya ilə evlənməyi istəmişdi. Yoxsa Assassin's Creed Valhalla'dadır mı o söhbətdir, yoxsa bilmirəm. Neyse, yani orada onun ətrafında da maraqlı söhbət var. Burası haradır bilmirəm, ama çok güzeldi. Fimbulwinter. Winter'dan bir iz yok. Hakikaten çok zordu buralar. Çok mənzərəlidir. Sadece olarak... Ha, burada Asgard küləsi tapmalıyım. Soxlu ki, Kratos'un... Oha! Bura Asgard'dı. Gözde gəlirəm.
Siz bir dənə nəhəngliyə baxın bu divarların. Düz burada mənə burdan multi kimi göründü, amma burdan baxın bir dənə siz. Bunu deyəsən nəhəng bir memar inşa edib. Gör nə boydadır. Uyda, necə möhtəşəm görünür. Ölürəm də baba belə yekə tikillərdən ötürü, nə bilim belə yekə varlıqlardan ötürü belə həcm göstərən, nə bilim belə hündür olan. Yəni belə bir siz oyun əsl belə fantastik olduğunu hiss elətdirir də sənə. Dost canlısı görünmürdü. Yaxşı şeyə oxşamırsan. Yəni də. Oha. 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 Gələn kimi bu nədir? Belə mi qarşılayırsınız Asgardda məni? Oxuyan mahnıya baxın, ya fonda. Elə mahnı da gedir yəni belə. Əyləncəli. Action mahnısı. No, Atre, belə deyim də sizə. Atre Kratos'dan daha sürətlidir. Oha, bu mən eləmədim, öz elədi. Ey Odin, hani Asgard qapıları bənə açıq idi? Səni yoxlayır da indi deyici. Deyici səni yoxlayır. Aha, orada kimdir orada tüpürür mənim üstümə? Hə, başa düşdüm oradan. Bu da belə. Qəşək, yıxıldı o. Gözdə, başqa. Artıran var mı? Skiafa. Skiafa du, felora du. Bunun belə. Yuxarıda sandıq var, ha, xatırladın. Təbii ki, xatırlada bilməyəcəksiniz. Çünki özüm gəlib onu götürəcəm. Vso. Qəşək, çıx görüm bura. Buradakı sandığı götürək. Aha. Aha. Sox çıbə, tüpürmə. Saxla. Bu da belə. Aha, orada da nəsə var. Burası çox gözəlmiş. Fimbulwinter'dan heç bir iz yoxdur. Bunu demirsən daha trecə. Aha, ora, ora, orada nəsə qapı var. Aa, o qapı şey qapısıdır. Midgard'dakı məbəd var ya, mərkəzdəki. Orada, şura geçsəm yaxşı olar. Orası məlum məsələ, ora gedəsən də. Prost səbir ol biraz. Bu bura yuxarı çıxarır. Deyəm, buradan gəldim onsuz da. Mən prost axtaram buraları ki, heç nə itirməyim. Asgard'da mı? Burada bir siz nə önəmli materiallar var? Məsəl üçün, Kratos'un paltarını gücləndirmək üçün. Ətraflardan dolanabilirdim. Deyəm, bu qapı tərəfə. Ha, qapı tərəfə, onsuz da kuru vurmalıyam. Yaxınlaşdıqca daha cool görünür, fikir verin. Wow. O da Bifrost'u nədir? Şeyin adı nə? Nəsə, adını bilmirəm. Körpünün adı. Aha. Qəşək, kimdir mənə vəv eləyən? Kimdir orada fırt-fırt eləyən? Ha, gördüm. Aha, ağıllıyam da qoca kaftar reaksiyaları verirəm. Gəl buramıq. Gözlə, gözlə, gözlə. Bu zor söhbətdir, bu sərsəmlətmə söhbətdir. Oxlar yaxşı baba sərsəmlədir yəni. Aç görüm. Bunda da kərtik gümüş, okeydir bunu bildiyim. Burada heç nə yoxdur. Burada çıx, buradan düşdüm onsuz da. Buradan belə gedə bilərəm. Göz orada nəsə gördüm elə bilə. Ey, heç nə yoxdur. Aa, burada nəsə var. Kərti gümüş. Buradan... Oha. Ha, bunlar deyil həmən oxlara qarşı savunmazdır. Aa, bu doğur bunları. Başa düşdüm. Aha. Gəl bura, gəl, gəl, gəl. Mən hələ də maraqlıdır. Biz Freya ilə, yəni Freya'dan heç nə götürmədik, amma o xatanımız nə tərk şey oldu?
O büyü oxlarını götürməyə başladı, onu başa düşmədim. Yaptığım ən çılğınca şey bu qaliba deyir. Atamın taleyini dəyişmək üçün də bu lazımdır, kakırız deyir. Hey, quş, hara getdin? Odin'a nə deyəcəm? Salam. Gəldim sənin köməkçin olmağa. Bu o demək deyil ki, mən sənə hizmət edəcəm. Ən azından kəhanətdə dediyi şəkildə. Sən kəhanət söhbətini niyə palit edirsən ki? Bunlarla biz dalaşmışdıq ki, bu nədir? Yox, bunlarla dalaşmışdıq. Çox ağır bir şey deyil bunlar. Qəşəyə yandıranda o birisi də partladır. Yanındakıları da yəni. Aha, şeydən də gəlib bura. Aha, aha. Gözdə. Gözdə səninlə dalaşacaq da amıq. Niyə tələsirsin ki? Bu da belə. Bunu niyə part deyir ki? Başa düşə bilmirəm. Bax, dur. Oran ətə gəb çıxmalıyam. Mimirin Hirmitur hikayəsini keçmirdi. Taş divarcın oğlu bir zayıf nokta qoydusa, bu da sadəcə Freya bilir. Gerək Freya'dan soruşardım. Freya nədən evdə idi? Bizə mi taşındı? İndi ağına gəldi, boş ver, odaqlan Loki. Eşdi söhbət, deyir, biz... Oh, part quşuna geç. Deyir, Atreya niyə bizim evdə idi? Ağına indi gəlir. Deyən, həmən dağa, həmən oraya çıxmalıyıq. Nəysə, mən belə baxıram ki, artıq bölümü bitirmək vaxtıdır. Çünki burdan dağa çıxsaq, artıq uca Odin'dan görüşürük. Ona görə, yəqin ki, Odin'dan görüşürük. Onsa gəlməyimizin məqsədi nədir? Arunlar nə zordur. Nəysə, mən bu bölümü burada bitirirəm. Bu möhtəşəm Asgard mənzərəsində sizlə sağollaşıram. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. PlayStation oyunları ala biləcəyiniz ən sərfəli və keyfiyyətli online mağaza. Kralgames.az Instagram səhifəsi də var, website də var. Tövsiyə edirəm. Mən sizə sağollaşıram. Növbəti videolarda görüşənə dək.